artıq vaxtdır, çox az vaxt qalıb. Samir, gəl yaxınlaş mənim yanıma. Bəli. Mən də həyəcanıyım, əlbəttə, biraz həyəcan boğur bizi bu. İstəyərdim ki, sizi də hamımıza biz, çox istərdim ki, bu şov ərzində biz hətta sponsorlarımıza dəvət edəndə istəyirik ki, iştirakçılar da bu müddətə maşın da qazanmasınlar, hər halda bir dəyərli hədiyələrlə getsinlər, amma hətta mariflənsinlər də. Sığorta işində çox vacib məsələdir. Sən sığortalısan, yoxsa yox, bilmirəm, amma xeyr. Amma hər halda düşünəm ki, sən də və digərlərdə nümunə ola bilər. Sığorta işində mütləq siz gərək etibarlı sığorta şirkətinə müraciət edirsiniz. Mega sığorta o şirkətdəndir ki, biz etibar edirik. Mega sığorta, biz dərin təşəkkürümüzü bildiririk sizə növbəti dəfə. Ona görə ki, bu müddət ərzində siz və bizim hörmətli tamaşaçılar mega sığorta ofislərinə yaxınlaşsalar, maşın şov adından çox gözəl əlverişli şərtlərlə sığorta əldə edə bilərlər. Çox sağ olun. Səs vermə sonuncu saniyələr. Stop, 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 stop. Bax, bu saniyədən etibarən artıq səs verməyə ehtiyac yoxdur. Ehtiyac yoxdur. Səs verməyin və çox xahiş edirəm hörmətli, dəyərli tamaşaçılardan sadəcə səs verin, televizyonun səslərini verin və gəlin birlikdə bu ürək döyüntülərini hiss edəyim. Diqqət. Bir dəqiqə. Murad Məmmən, bir dəqiqə. Məni bura siz dəvət etmişsiniz. Və bu günə kimi də sizin üçün və tamaşaçılar üçün burada gücümüz çatan qədər öz mübarizəmizi apardıq. Və mən heç vaxtı kiminsə tərəfindən nə məni kimsə çıxardmayıb, nə də məni heç kim gücü çata bilməz. Və indidən mən gedməyimi sizdən xahiş edirəm. Xahiş etməyə artıq ehtiyac yoxdur. Bəlkə səs toplamayıcı idi Samir. Bəs eləyirdi. Səs toplasa da, toplamasa da. Uğurlar hər bir iştirakçıya. Rahat olun. Aşıq Əlim. Həkim, doğrudan da səs toplamasa mən xatırladıram ki, nəçələr birlikdə baxacaq. Aşıq Əli üçün maşın əldən getdi, amma diqqət. Amma bu dəqiqə səslər çox şey həll edəcək. Bu dəqiqə diqqətlə baxın maşının ətrafında. 3 nəfər var maşının ətrafında. Bir dəqiqə diqqət. Xatirə İslam, Rəşad Dağlı və Anar Ağakişiyev. Bu dəqiqə final başlaya bilər, ha? Samir Cavadzadə səs toplamırsa, bu saniyə artıq maşın ətrafında 3 nəfər qalır. Diqqət ekranlara. Səslər hazır mıdır? Nəticələr var mı? Var. Gün ərzində gələn səslər də toplanır. Diqqət ekranlara, hamını diqqət ekranlara. Qalır. 54,100-də 54% səslə Aşıq Əli bu məsələni hiss elədi deyə. Dedi ki, məni heç ki... Aşıq Əli. Ya, əziz... Murad, mən heç nə hiss eləmirəm, nə də ekstra ses deyiləm. Sadəcə olaraq, mən özüm istəmirəm ki, maşının ətrafında mən istəmədiyim adamlarla qalım. Amma maşının ətrafında Rəşad Dağlı da var. Yo, mən... Maşının ətrafında Xatirə də var. Mən Xatirə xanıma, Rəşad Dağlıya hər birinə təşəkkür edirəm, uğurlar arzulayıram. Onlar mənim həmişə dostumdur, həyatda da dost olaraq qalacaqlar. Mən sadəcə xatırladım ki, bu mübarizə başlayandan Samir, qayıdın yerinizə. Samir, sən qalırsan şovda. Nə qədər olsa da bu mübarizəni siz davam etdirməliydiniz. Amma yenə də bugün Anar maşın ətrafında qaldı. Bu çox maraqlı bir işdir. Mübarizə yolu ilə, amma fakt olaraq mən düşünürəm ki, Aşıq Əli deyil, vaxt var, amma bilmirəm. Bu, Aşıq Əli üçün sonuncu dəqiqələrdir maşında iştirakçı olaraq. Maşın əldən getdi. Müzik
İndi diqqət, baxın görün nələr baş verir dostlar, hörmətli tamaşaçılar, diqqətlə baxaq görün nələr baş verir. Bu möcüzədir. Maşın ətrafında iki qruplaşma nümayəndələri. Samir Cavadzadə hansı ki şovda qaldı, gəlin alqışlayaq hər halda. Tamaşaçılar şovda saxladılar. Hələ kimisə çıxartmaq şansı var, ha, biləsiniz. Samir, Samir. Final bu dəqiqə başlaya bilər, Samir. Final bu dəqiqə başlayır. Sənin haqqın var ki, istədiyin adamı çıxardasan. Bilirəm, amma mən düzündür. Mən ilk öncə istəyirəm tamaşaçılara təşəkkür edirəm səs verdiklərinə görə. Və demək istəyirəm ki, bu bir gündə həyəcan içində yaşayaq hər birimiz. Bu da sənin qərarın, əzizim. Bu da sənin qərarın. Samirin qərarı belədir. Xatırladıram ki, qaydalarımıza görə iştirakçı adı çəkildikdən öncə əllərini götürdüyünə görə səs toplamış şəxs istənilən şəxsi maşın ətrafını canlaşdıra bilərdi. Qərarın heç kim. 4 nəfər olaraq yarım final gecəsi artıq bu saniyədən başladı. Sabah 22:00-da Aynəsini kanalında.